Hər kəs salam dostlarım, bilirəm ki, yaxşısınız. Baxmayaraq ki, çətin və nə edə biləcəyimizi bilmədiyimiz yeni bir situasiyayla qarşı-qarşılayaq. Hər birinizə güclü olmağınızı və səbirli olmağınızı arzu edirəm. Kiçik bir sual elədim ki, Avropada koronavirusun vəziyyəti ilə bağlı video hazırlayayım mı? Əksər insan gəlsin dediyinə görə istədim bununla bağlı çəkiliş eləyim. Deməli, hal-hazırda mən Macaristanda yaşayıram. Macaristanda qeydə alınmış halların sayı, belə deyək, hal-hazırda 26-dır. Bu halların sayı 13 olanda bir neçə gün öncə artıq ölkədə fövqəladə hallar elan olundu. Universitetlər bağlandı, yataqxanalar bağlandı. Macar tələbələrin yataqxanaları maksimum belə deyək, birinci günə qədər tərk eləmələri tapşırıldı və xarici tələbələr haqqında isə hələ ki bir qərar yoxdur. Yəni sadəcə deyiblər ki, biz sizə mütləq yer verəcəyik, amma dəqiq məlumat verməyiblər ki, harda olacaq və necə olacaq. Təbii ki, bütün ölkələrdə olduğu kimi Macaristanda da fövqəladə hal elan olanda İnsanlar mağazalara axışdı, mağazalarda vitrinlər boşaldı və s. və ilaxır. Amma hal-hazırda vəziyyət stabildir və belə istədiyimiz produktları artıq tapmaq mümkündür. Yəni, vəziyyət o qədər də gərgin deyil. İnsanlar küçələrdə belə normal həyatlarını yaşayırlar. Baxmayaraq ki, bəzi böyük şirkətlər artıq, yəni mənim işlədiyim şirkət daxil olmaqla evdən işləmək üsuluna keçiblər. Bundan əlavə isə İtaliyada yaşayan həmyerlimiz Turan Mütəllimovla əlaqə saxlayacağıq və Turandan İtaliyadakı vəziyyəti də kiçik olaraq aydınlaşdırmasını xahiş eləyəcəyik və bizə məlumat verməsini istəyəcəyik. Çünki biz Avropadakı bu vəziyyətlə bağlı bir kiçik video hazırlamaq istəyirik və onunla bağlı, yəni oradakı artıq bilirsiniz də teori məlumat artıq hamıda var, amma praktiki məlumat çox az adam bilir və yalan məlumat həddən artıq çox yayılır. Onların qarşısını almaq üçün həm də ki, yəni bizi orada gözləyən insanların belə deyək, narahatçılığına biraz su səpmək üçün və biraz azaltmaq üçün praktiki məlumatlar haqqında ümumi danışsaz, yəni hər kəs çox şad olar məncə. Aha, belə başlayayım. Deməli, bizdə hər şey qaydasındaydı. Ne deyək ki, hal-hazırda Azərbaycanda vəziyyətdir. Sonra isə artıq vəziyyət qismən ciddiləşməyə başladığı təqdirdə bizim dərslərimizi dayandırdılar. Bununla bağlı təkcə dərslər deyil, ümumən bütün fəaliyyət yerləri bağlamağa başladı. Və artıq dünən, sırağa gün hətta mən mağaza gelmek istediğimde artıq yani nöbeyle karşılaştım. Yani biz böyük şehirde yaşamadığımız için bizim ne dedim, kütləvi informasiya vasitələrinə əlaqəmiz çox da olmadığı için yani real situasiyonu ancaq bu çölə çıxara bilirdik. Siz hansı şəhərdə yaşayırsınız? O haqda məlumat verin. Mən Ravenna şəhərində yaşayıram. Bu da məncə çox bilinən bir böyük bir şəhər değil. Yani çok küçük bir şəhər değil. Burada Azərbaycanlıların sayı da o kadar da çok değil. 10 nəfər hiç olar mı olmaz mı deyip bilmirəm. Biz belə adın normal qaydada idi. Yani diğer Milan'da, Roma'da vəziyyət ciddiləşdiyi halda bizde qismən nisbi sakitliydi. Ama son günler artık bizde de vəziyyət qismən ciddiləşdi. Ama ne diyeyim, çok da kesin bir şərait değil. Yani normal mağazalar, aptekler öz qaydasını işləyir. Hər hansı bir ərzaq çatışmamazlığına rastlaşmırıq. Sadəcə bağlı yerlərə müəyyən limitli sayı insanlar buraxırlar. Məsələn, 5-5, 4-4. Və bu da arada 1 metr məsafənin halının qorunması üçün, hər hansı bir sıxlığın olmaması üçün və istərsəniz mağazaya girdiyimiz təqdirdə əllərin spirtlənməsi, əlcəyin geyinməsi kimi tələblər olur. Yəni bu hələ ki bu qaydada dərslərimizdəki her yerde olduğu gibi online kaydada devam edilir. Online derslerle bağlı yani çetini yaşıyorsunuz yoksa Yok, əksinə çətinlik yaşamırıq ama qismən biraz yaşlı müəllimlərin texnoloji biliyindən bir sıra çətinlik olur ama ümumi qaydada her şey yani həm cədvəl üzrə vaxta riayət, həm dərsin keyfiyyətinə nəzarət yani yüksək qaydadadır. Bilirsiniz ki, yani bir neçə gün əvvəl İtaliya səfirliyi artıq elan elədi ki, əgər Azərbaycan tələbələrdən kimsə getmək istəyirsə, biz hər hansı bir şəkildə yardım edə bilərik və səhv eləmirəmsə artıq bir qrup Azərbaycanlı gəlibdir. Azərbaycana daxil olubdur artıq. Elə ki, o birinci partiya gələndə o səfirliyin müraciəti olmamışdı, amma səfirliyin müraciətindən sonraki komanda hələ gelməyib. Yəni Siz məndə müraciət müraciət edib. eləmişsiniz mi? Yəni nəsə məlumat var mı bundan bağlı? Bəli, müraciət elədim. Mən həmin post paylaşılan gün müraciət elədim. Müraciət etməyimin de səbəbi artık burada limitlerin koyulması ve bildiğimiz gibi artık hem
Həm burada çox mən olduğum şəhərdə çox tələbə yönümlü fəaliyyətim çox olmamasıdır. Yəni mən aktivitelerden danışıram. Yani bu o kadar da çok olmadı bu için. Kısmen darıktığımızı kestiğim için gün yani müraciət edelim. Ve biz de Azerbaycan'daki karakter vəziyyətinin çok yaxşı keyfiyyətli olması için olduğundan. Bununla Yani. bağlı sual verəcəkdim. Bilirsiniz, yəni 14 günlük artıq rəsmi olaraq bütün tələbələr orada karantinə Bəli. düşməlidir. Orada yəni danışıbsınız mı? Dostlarınız, tanışlarınız var mı? Vəziyyət Tanışıyorum. yaxşıdır Yani mı? əlaqə saxlayıram. Yani postlar paylaşırlar, onları izləyirəm. Yani çok razıdırlar. Çok yaxşı da bütün isteklerin karşılandığını deyirlər. Hatta isteklere olmayan əlavələrin de karşılandığını deyirlər. Müsbətdir. Bir de ki, yani karantin biraz korkulu seslendir. Aslında karantin değil o. Yani bizi yakınlarımızdan bir iki haftalık izole edildiler. İzolasyonumuzdu. Yani daha derin, yani mende olan məlumatı verim ki, yani biz yani onları apardıkları təqdirde birbaşa sırf karantin palatasına değil, normal yoxlama palatasına herhangi bir negatif halın rastlandığı təqdirde ise karantin palatasına Yaxşı, aparılır. yaxşı. Böyle de ki her şey yani aldığı məlumat əsasən yaxşıdır. Yani biz Aha. de hazırda səfirliğin cavabını gözlüyoruz. Səfirlik bizden de telefon əlaqəsi saxladı. Gelmek istediğimizi, hansı şehirde olduğumuzu bizden soruştu. Karantin hakkında məlumatların olup olmaması değerleştirilir ve ümid ediyorum ki yakın günlerde biz de kaydedeceğiz. Başa düşdüm. Belə sonda ümumi qeyd eləmək istədiyiniz nəsə və yaxud da ki məsləhət vermək istədiyiniz nəsə varsa qeyd eləyin virüslə bağlı. Var. Onu deyim ki, yani buradaki daha çok ben de bununla bağlı bir neçə yerde məlumat paylaşmıştım. Yani aslında eşitdikləri insanların məlumatları sırf mətbuata yansıyan məlumatlardır və tam da reallığı siz demiş 100% əks etdirmir. Reallıq daha mən deyərdim soft, Daha yumuşaktı. daha yumuşaqdır. Ama yine de necə deyim, panika ihtiyaç yoxdur ama herkes korunmalıdır, dikkat Yani etməlidir. esas mesele herkes öz gigiyenesine fikir versin, özünden Yani. başlasın mübarizeye. Çok sağ ol Turan, teşekkür ederim sana vakti ayırdığın için. Ümit ederim ki mesela yardım edebildik. İndi isə bu virusdan necə mübarizə apara bilərik və necə özümüzü qoruya bilərik? Bu haqda kiçik olaraq danışmaq istəyirəm. Baxmayaraq ki, bu mənim sahəm deyil, amma həddindən artıq oxuduğum məqalələr, dinlədiyim video, audio məlumatlar əsasında, yəni düşünürəm ki, dünya çox əmin olduğu məlumatları artıq sizə çatdıra bilərəm. Birinci başlayaq ən geniş yayılmış mifdən, hansı ki, bəs istilər gələndə artıq bu virusun ömrü də bitəcək, bu virus bitəcək. Bu tamamilə yalandır. Dünya Səhiyyə Təşkilatı bildirdi ki, yəni virus soyuq havada da, isti havada da yayıla bilir. Yəni bunun da bariz nümunəsi odur ki, hal-hazırda isti ölkələrdə də bu virus var. Amma deməli virus soyuq havada, isti havaya nisbətən daha yüksək yayılma dərəcəsinə malikdir. İkinci məsələ maskaların istifadəsi. Həddindən artıq çox məqalə oxumuşam bununla bağlı və çoxsunda qeyd olunur ki, sizin maskalardan istifadə etməyiniz yaxşıdır. O halda ki, siz özünüzdən şübhələnirsinizsə ki, bu xəstəliyin simptomları sizdə var və yaxud da ki, artıq təyin olunub ki, siz pozitivsiz, onda istifadə etməyiniz daha yararlıdır. Bildiyiniz kimi bu xəstəlik damcı yolu ilə keçir və əgər siz bu xəstəliyin daşıyıcısınızsa və nə zamansa askırsanız, öskürsəz və damcı yolundan başqasına da keçirə bilərsiniz. Ona görə əgər kiçik bir şübhələnməyiniz varsa belə bu maskalardan istifadə etməyiniz məsləhətdir. Amma əgər belə deyək, heç bir simptomlarınız yoxdursa və xəstəliyinizdən şübhələnmirsinizsə, bu halda maskaların istifadəsi daha təhlükəli ola bilər, nəinki istifadə edilməməsi. Çünki maska tez bir zamanda nəfəsinizdən nəm ola bilir və bildiyimiz kimi bakteriyalar artıq nəm şəraitdə daha əlverişli şəkildə böyüyə bilir və həm də başqalarının belə deyək, ağız damcıları sizin maskanıza sıçrayarsa, bu da ki əlavə bir təhlükə yarada bilər. Əsas qorunma yollarından biri bildiyimiz kimi yəni əllərimiz həmişə hər bir zaman təmiz olmalıdır və bunun üçün də antibakterial sabun və yaxud da ki spritlərdən istifadə eləməlisiniz. Hər kəs məsləhət görür ki, bu dönemde əllərinizi ağzınıza, üzünüzə və yaxud da ki burnunuza, ümumiyyətlə üzünüzün hər hansı bir nahiyəvizə aparmayasınız. Bilirəm ki, bu çox çətindir. Yəni demək olar ki, əksər insanların illərdir sahib olduğu alışkanlıqları bir də bir saniyə içərisində kəsib atmaları o qədər də asan bir məsələ deyil. Ona görə də əgər siz də mənim kimi əziyyət çəkirsinizsə və bu alışkanlığınızı kənara ata bilmirsinizsə, əllərinizi təmiz saxlamağınız məsləhətdir. Çünki əlinizdə virüs olmasa, əlinizi üzünüzə də aparsanız heç bir problemlə karşılaşmayacaksınız. Ve en vacib meselelerden biri insanlarla
məsafəni qorumaqdır, hansı ki bu ən az 1 metr olmalıdır. Bunun da əsas səbəbi ondan ibarət edir ki, əgər həmin insanlar asqırarsa, öskürərsə, yəni bu 1 metr məsafədən damcının yayılması daha belə deyək, çətindir və ən vacib məsələlərdən biri. İnsanlar bu xəstəliyin simptomlarını hiss belə ya deyirlər ki, aidi qripti ya da ki, yəni mənim ümumi sistemim güclüdür, xüsusən də gənclərdə baş verir. Ona görə birbaşa olaraq report eləmirlər. Bu çox təhlükəlidir, əgər bunu eləyirsinizsə, siz virus özündən belə təhlükəlisiniz. Çünki siz bu xəstəliyin daşıyıcısınız və sadəcə bunu report eləmirsiniz və sizin normal həyat tərzində bir gün yaşamağınız nə qədər insanın həyatına təhlükəlidir və həmin insanların immun sistemi sizinki qədər güclü olmaya bilər. Və bir vacib məsələ qeyd edim ki, əgər bu simptomlardan hər hansı birini özünüzdə hiss eləyirsinizsə və bunu report eləmək istəyirsinizsə, özünüzün getməyinizə gərək yoxdur. Yəni, mütləq şəkildə qızıl qayda ondan ibarətdir ki, siz zəng eləyib məsul şəxsləri çağırmalısınız ki, sizi yoxlasınlar və yaxud da ki, növbəti lazım tədbirləri görsünlər. Bu dövrdə həddindən artıq çox şayələrin və yalan məlumatların yayıldığını əsas gətirərək istədim ki, sizə praktiki məlumatları çatdırım və daha bir məsləhət olaraq qeyd edim ki, heç bir halda inanmadığınız mənbədən və yaxud da ki, WhatsApp səsi olsun, hər olsun, bu məlumatlara inanmayın, mütləq şəkildə məlumatın kökünü axtarın və daha sonra o məlumatı yaymağa çalışın. Və daha bir vacib məsələ, mütləq şəkildə aldığınız xəbərin doğruluğuna inanın. Yəni, bildiyiniz kimi, bütün bu koronaviruslə bağlı istər qlobal, istərsə də yerli xəbərlər hamısı rəsmi mənbələr tərəfindən paylaşılır. Azərbaycanda bu operativ qərargahdır. Dünya səciyyəsində isə bu müxtəlif ola bilər. Yəni, ən əsaslardan biri isə Dünya Səhiyyə Təşkilatıdır. Yəni, əgər ingilis dilini bilmirsinizsə, yəni, mütləq şəkildə inandığınız, yəni də Azərbaycanca paylaşan inandığınız mənbələrdən olan məlumatları izləyin. Yalan məlumatlara inanmayın. Özünüzü panika və stres altına salmaq virusdan daha təhlükəli ola bilər. İzlədiyiniz üçün təşəkkür edirəm. Özünüzə diqqət edin. Gələn görüşlərə dək.